İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının nümayəndələri artıq Füzuli şəhər beynəlxalq hava limanındadırlar. Onlar buradan Şuşaya səfər edəcəklər. Qeyd edeyim ki, İqtisadi Əməkdaşlıq Təşkilatının 3-cü konferansı dünən Bakıda keçirildi. Sədrlik Pakistandan Azərbaycana keçdi və toplantı bitdikdən bir gün sonra parlament spikerləri Füzuliyə gəldilər və buradan Şuşaya səfər eləyəcəklər. Realı izləməkdə davam edin. Səfərlə bağlı ən son məlumatları birbaşa bağlantılarla sizə çatdıracaq. Seçim için.